Əgər biz hiss etsək ki, xəstəxanalarda dolma əmsalı çox yüksəkdir, həkimlər çatdıra bilmirlər və təbii ki, bu da daha çox ölümə səbəb olur, onda operativ qərargahda növbəti addımlarda məhdudlaşdırmalara gedilməsi müzakirə edilə bilər. Bu fikirlərlə prezidentin köməkçisi Şahmar Mövsümov operativ qərargahın bugün keçirilən briefingində çıxış edib. Təbib rəsmisi Yaqut Qarayevanın sözlərinə görə isə martdan bugünə qədər yoluxan insanların arasında reanimasiya düşənlərin 96% peyvənd olunmayanlardır. Reanimasiya düşdü, daha da irəli ağırlaşma nə deməkdir? Süni tənəffüs aparatına qoşulmaq deməkdir. Bu çox ağır bir vəziyyətdir və burada da yenə də süni tənəffüs aparatına qoşulan xəstələrimizin arasında 97% vaksin olunmayanlardır. Vaksinlə əlaqəli çıxan xoşa gəlməz xəbərlərə də briefingdə münasibət bildirilib. Şahmar Mövsümovun sözlərinə görə, saxta COVID-19 pasportu alanlar həyatı üçün təhlükə yaradır. Təsəvvür edin ki, insan özü öz əli ilə pul verib, saxta pasport alıb və bugün onun həyatı böyük bir təhlükə altındadır. Özü öz əli ilə. Təbii ki, bütün bunlar araşdırılır və mətbuatda da siz görürsünüz, müxtəlif səhiyyə tip məsələlərində cinayət işləri açılır, həm həkimlər, həm kiçik tibbi personaldan da insanlar tutulur və məsuliyyətə cəlb edilir. Qarşıdan sentyabr ayının gəldiyini nəzərə alsaq, suallar təhsilin necə olacağı ilə də bağlıdır. Briefingdə bildirildi ki, hələ ki bu qərarda dəyişikliyi yoxdur. Sentyabrın 15-i əyani dərslərin başlanması planlaşdırılır. Həmçinin valideynlərin vaksinasiya olunması ilə bağlı da hər hansısa bir tələb yoxdur. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütləvi informasiya vasitələri və ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi Elşad Hacıyev bildirib ki, 18 yaşından yuxarı tələbələrin vaksinasiyası mütləqdir. Təhsil müəssisələrində tədrisə cəlb olunan tələbələr hansısa formada universitet və təhsil müəssisəsinin içərisinə daxil olarsa yoxlamadan COVID pasportu olmasa, yəni 18 yaşından yuxarı şəxslərdən söhbət gedir. Onların hansısa formada inzibati məsuliyyətə cəlb olunması nəzərdə tutulmur. Ancaq bu məsuliyyəti həmin təhsil müəssisəsinin rəhbərliyi və yoxlayıcılar daşıyacaq, qanunvericiyə uyğun da müvafiq tədbir görüləcək. Necə deyərlər, hələ də koronavirus infeksiyasına, onun müxtəlif ştamlarına qarşı ən təsirli silah peyvənddir. 2 ilə yaxındır virusla davam edən həyatımızı müsbətə və əvvəlki halına qaytarmaq üçün vaksinlərin adına yox, sağlam gələcəyə köklənmək lazımdır.